Növbəti il Azərbaycanda prezident seçkiləri başlayacaq və bir sıra beynəlxalq təşkilatlar, siyasi dairələr və ictimaiyyət arasında belə söhbət gəlir ki, Mehriban xanım prezidentin namizəd olacaq və növbəti prezident seçkilərində ən real namizəd də məhz Mehriban xanımın adı çəkilir, birinci vitse prezident. Bu barədə nə deyə bilərsiniz? Mənim şəxsi öz fikrimdir. Birinci növbədə həmişə dövlətçilik ənənəsi və təfəkkürü formalaşan xalqlarda, millətlərdə dövlətin sabitliyini və inkişafının qarantı olan böyük bir liderlər olur və Azərbaycan xalqının da qurucusu, dövlətçilik ənənəsinin qurucusu, banisi Dahi Heydər Əliyev bizim hamımıza məlumdur, gözümüzün qarşısında yaşayıb öz ömrünü. Bax, fikir verin, görün Heydər Əliyev Azərbaycan dövləti və dövlətçiliyini, Azərbaycan xalqının və azərbaycançılıq ideologiyasının yaşaması üçün öz övladını ən ağır yükün altına qoydu. Bugün cənab prezident İlham Əliyev Azərbaycan xalqının bütün yükünü üzərinə götürərək xalqı xoşbəxt gələcəyə inamla və ilhamla apardı irəli. Əgər bu günləri ehtiyac olarsa, bəli, bu ideyanın daşıyıcılarından məhz birinci namizəd İlham Əliyevin alternativi olan yeganə şəxs Mehriban xanım Əliyevadır. Əgər biz 2017-ci ilə kimi biz cənab prezidenti alternativsiz prezident kimi görürdüksə və dünyaya bəyan edirdi ki, bizim prezidentimizin alternativi yoxdur və xalq həmişə də istəyərdi ki, ölkədə prezidentə alternativ qüvvələr olsun ki, gələcəkdə insanlar prezident qıtlığından əziyyət çəkməsinlər. Və bu gün də bizim xalqın, dövlətin gücü, xalqın iradəsi ondan ibarətdir ki, İlham Əliyev, Heydər Əliyev ideyasını yaşatdıqca artıq alternativ bir prezident siması formalaşıb Azərbaycanda. Həqiqi sima formalaşıb Azərbaycanda. Dünyanın qəbullədiyi sima formalaşıb. Dünya xalqlarının dövlətlərini təbliğ edən, onları dünyada tanıdan, onların mərhəmət və humanist aksiyalarını həyata keçirən Heydər Əliyev Fondunun prezidenti. Əlbəttə ki, ikinci bir alternativ olmayacaq. Əgər olarsa, deməli, yeganə alternativ Mehriban xanımdır. Ancaq cənab prezident gəncdir, cavandır. Biz inanırıq ki, cənab prezident hələ ki, bugünkü gün özü öz çiyində Azərbaycan xalqını xoşbəxt gələcəyə aparacaq və daxili siyasətimizi Mehriban xanım yüksək səviyyədə xalqın əminamanlığını, xalqın sosial rifahını, necə ki, qaşqınlardan başladığı kimi, ölkədə məmur özbaşınalığını qarşısına almaq, korrupsiya, monopoliyaları arasına yığışdırmaq üçün Mehriban xanımın fəaliyyəti xalq tərəfindən yüksək qiymətləndirilir. Cənab prezidentin də xarici siyasəti göz qabağındadır. Artıq dünya Azərbaycan xalqının lideri Heydər Əliyev ideyasından istifadə edir və onun da daşıyıcısı İlham Əliyevdir və bu gün də onun da cəmiyyətə yüksək səviyyədə dünyaya çatdıran Heydər Əliyev fondudur ki, onun prezidenti, birinci vitse prezidentimiz Mehriban xanımdır ki, o da prezidentliyə layiqdir. Əgər lazım olarsa, ölkənin bugünkü prezidenti İlham Əliyev cənablarının fəaliyyətində hər hansı bir məqsədyönlü sürətdə Mehriban xanımın namizədliyi göstərilərsə, xalq onu dəstəkləyəcək. Çox sağ olun.